Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Nasipəri Dostəliyeva bacısı Zeynəb Dostəliyevanın vida mərasimində jurnalistlerin suallarını cavablandırıb. Olay yazır ki, sənətçi bacısının son günlerden bəhs edib. O deyib ki, qripə yoluxduqdan sonra mərhum Dostəliyevada bir sıra xəstəliklər üzə çıxıb. Uzun müddətdir hepatiti var idi. Ara sıra müalicə olunurdu. Bir az baş soyuqluq edirdi. Sonunda qaraciyarı məhv elədi. Həm də qrip olmuşdu. İki həftə qızdırma içində evdə yatmışdı. Mən onlara gedəndə vəziyyəti pisləşmişdi. Trompu yarandı. Boğazında zəhərli zobu var idi. Hamısı üzə çıxdı. Ümitsiz vəziyyətdə həkimə apardım. Həkimlər müdaxilələr edərək iki həftə yaşada bildi. Dünən səhər 9-da mənə xəstəxanadan zəng etdilər ki, böyrəklərinin ikisi də fəaliyyətini dayandırıb. Mən yenə xəstəxanaya qaçdım. Müdaxilə etdilər. Axşam saat 9-a qədər də yaşada bildik. Oğlu Orxandan narahat idi. Mən bilmədən ona rahatlıq verdim. Dedim ki, sənin mənim kimi bacın var. Orxanı da evləndirəcəm. Ona ev də alacağım. Elə sevindi ki, ilk dəfə idi onun gözlərində sevinç görürdüm. Dedi, gözüm arxada qalmayacaq. Bilirəm ki, balalarımın, nəvələrimin sahibi sən olacaqsan. Nə yaxşı, son anında mən onu sevindirə bildim. Bacı qardaşlarım mənə övladlarımdan artıq olub. Həmişə onları qorumağa çalışmışam. Onları övladlarımdan da çox istəmişəm. Çünki ata-anamın yadigarlarıdır. Allah məni həmişə sevib. Kömək olub, yenə olacaq. Sevinç adlı bir qız zəng vurdu. Dedi, Nəsbəri xanım, 28 yaşım var. Bütün orqanizmlərim təmizdir. Ziyar. Ya da böyrək lazımdırsa bağışlayım. Səni tanımıram, amma minnətdarlığımı bildirirəm. Xoşbaxt ol, qızım. Bir qız da zəng edib yeni eyni sözleri dedi. Bu sevgi mənə Allahdan sonra güc-qüvvə verir.